Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyinin tabiliyində fəaliyyət göstərən Sabunçu Tibb Mərkəzində cərrahi profilli reanimasiya və əməliyyat bloku əsaslı təmir olunub. Açılış mərasimində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, təbibin icraçı direktoru Vüqar Qurbanov iştirak ediblər. Cərrahi profilli reanimasiya şöbəsi süni tənəffüs aparatları, defibrillator, çətin intubasiya dövrü üçün videolarinskop, EKG aparatları ilə təchiz edilib. Eyni zamanda ağır kəllə beyin travmaları, eləcə də müştərək travmalarla daxil olan xəstələrə tibbi yardım göstərilməsi üçün şöbə protativ süni tənəffüs aparatları, defibrillatorlar, infuzomatlar, xəstəyanı monitorlarla və müasir avadanlıqlarla təmin olunub. Ümumi xəstəxana üzrə 42 çarp aydan ibarət olan reanimasiya blokumuz fəaliyyətdədir. Bunlardan 22 çarp ayı artıq cərrahi blok üçün nəzərdə tutulan reanimasiya çarp ayısı olacaq. Və özünüz də gördüyünüz kimi reanimasiya bloku tam avadanlıqlarla təsis olunub. Respublikada ehtiyac olan və xəstələrin təcili müalicəsinin reanimasyon tədbirlərinin həyata keçirilməsi üçün tələb olunan bütün avadanlıqlarla təsis olunub. Cərrahi əməliyyat bloku 3 cərrahi əməliyyatxanadan ibarətdir. Bunlardan həm neyrocərrahi əməliyyatları, həm travmatoloji əməliyyatları, həm də ümumi cərrahi əməliyyatları həyata keçirəcək bütün avadanlıqlarla təsis olunub. Cərrahi əməliyyatxana blokunda laparoskopik cərrahiyyəni həyata keçirmək üçün avadanlıq təsis olunub. Bundan əlavə, şöbə ağır kəllə beyin travmalı mədə bağırsaq qanaxması, kəsilmiş deşirmiş yaralar və reanimasiya göstərişi olan pasientləri qəbul etmək üçün tam hazır vəziyyətə gətirilib. Respublika üzrə ən ağır yol nəqliyyat hadisələrində xəsarət alan xəstələrin birbaşa qəbulu, müayinə və müalicəsi ilə məşğul olan cərrahi profilli reanimasiya şöbəsi və əməliyyat bloku artıq tamamilə yeni, ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Direktor qeyd edib ki, hazırda mərkəzdə radiologiya şöbəsinin genişləndirilməsi üçün təmir işləri aparılır. Hal-hazırda MRT, KT, kompüter tomografiya, maqnit rezonans tomografiyası və radioloji şöbənin daha da geniş xidmət verməsi üçün təmir işləri davam edir və yaxın müddətdə həmin şöbədə şüa terapiyası şöbəsi və radioloji şöbəsi fəaliyyətə başlayacaq. Burada yeni xəstəxanaya yeni avadanlıqlar, ultrasəs müayinəsi avadanlıqları, rentgen, maqnit rezonans tomografiyası, kompüter tomografiyası avadanlıqlarla təsis olunacaq. Əməliyyat bloku isə müasir tələblərə cavab verən narkoz aparatları, monitorlar, masalar, laparoskopik cihaz və alətlər, endoskopiya, beyin əməliyyatı üçün mikroskop cihazları, ən müasir cərrahi toxuma idarə etmə sistemləri, bipolyar və monopolyar xüsusiyyətləri olan koagulyatorlarla təchiz edilib. Şahnur Qasımova, Bəxtiyar Nəsirli, STV Xəbər.